Salam dəyərli vətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Azadlıq meydanına, Milli Məclisin qabağına, Şəhidlər xiyabanına, yəni bir yerə yığılan yarım milyon insanlar meydandaydı. İlk başta partiya sədrlərini, liderləri meydana çağırmaq istədik. Gördük, bəzi şüarlar, bəzi adamlar orada çıxışlar eləyirlər ki, bu müxalifətin mitinqi deyil. O deyir, çağırılmamış yerə də getmək düzgündür. Neyse, Qaramaykalılar hamısı deməli mülkü geyimli polislər idi, görürdünüz siz onları. Onlar zaten biraz tez getdilər. Dəyərli vətənlərim, yarım milyon insan olanda meydanda polislər quzu balası quzu kimi idi. Sonra insanlar azaldı. Bir grup insan Milli Məclisə tərəf yönəldi, qapının ağzına, lap qapının ağzına gəldi. Deputatları çağırmağa çalışdı. Deputatları biz yatmırıq. Əskərlər qan tökür, qanı tökülür. Siz niyə yatmalısınız ki? Necə orada polislər döydü. Ondan sonra getdilər, polislər dubinkalarını zadı maşınlarla götürdülər. Başladılar xalqımızı 5000, 10000, yəni yarım milyon olanda polis quzu balası idi. Gecə gec saatlarında, yəni haradasa bir saat neçədir indi? Bakıda elə bir 3-də, 3 radələrində 4-də, 3, 4-ün yarısı arası. 3-4'ün yarısı arası qarşı duruma yarandı. Su şırnaqlarından, qaz bombasından insanlara deməli qaz atdılar və insanlarımız çox direniş göstərdi. Zaten dözümlü cavanlarımız var, direniş göstərdi ki, biz əskərlərimiz ölür, biz qaz bombasından qorxacağıq ya su şırnağından qorxacağıq. Millətin gözünü qan bürüyüb ey da. Neyse. Gəldilər, deməli iki dənə maşın aşırdılar, polis maşını, birinin deyəsən aynasını qırdılar, qəzəbli kütlə hansı gözlərinə döyəndən sonra insanlar dinç miting eləyib, insanlar Qarabağ istəyirdi, insanlar başqa nə istəyirdi orada. Neysə, gəldilər, xeyli axtan mübahisəli söhbətlər, zaten axıra da 10 nəfər qalanda, hamını dağıtdılar, zaten sabah açılmışdı, Bakıda saat artıq 5-ə qalmışdı, 15-20 dəqiqə. Axırda da 10 nəfər qalanda, tutun aparın dedilər, o polislər tutdu. O da bir kadra düşsün, dana sabah cemaat çıkmasın. Sabah cemaat korksun, çıkmasın diye kadra düşmeye için. Götürdüler, polisler yol kalığının dibine bıraktı. Tezden oğlan kaça kaça deyir, ara bıraksın, mən apar sox maşını. Getmeye maşınım yoktu, yemeye çöreğim yoktu. Neyse, sözüm indi ona deyin, korku da sabah adamlar çıkmasın. Əzəm vətənim deyil Azərbaycanlılar. Yarım milyon insan çıkmıştı, Qarabağ tələb eləyirdi. Sabah Gəncə də qalxacaq ayağa. Sabah bütün rayonlar, sabah daha hazırlıqlı, necə hazırlıqlı, pis mənada başa düşməyin. Maskanızı götürün, suyunuzu götürün, çörəyinizi götürün. Oturun meydanda. Biz həqiqi səfərbərliyi istəyirik. Biz Qarabağ istəyirik. Biz Tovuzda Nəcməddinin istefasını istəyirik. Biz Müdafiə Naziri Zakirin rədd olmasını istəyirik. O yüksəkliyin ələ keçirilməsi, ermənilərə də ağır zərbə vurulmasını istəyirik. Bu tələblərdir bizimki zotun, nə problem var ki? Əslində qalsa İlham Əliyevə sərf eləyirdi. Bu hakimiyyətə sərf eləyirdi. Elə bugünkü mitingdə bütün dünyaya göstərirdi. Öz məqsədləri üçün istifadə eləyə bilərdi İlham Əliyev. Bax, xalq yığışıb, xalq məni deyir, mənim ətrafımda birləşib. Belə mesaj verə bilərdi dünyaya. Amma axırda ki, o poxunu çıxartdı, bütün dünyaya manşet olacaq. Bütün dünyaya manşet olacaq. O deməkdir ki, İlham Əliyev, kül sənin başına. Bir poxu da yiyənmirsiniz, üzünüzə gözünüzə bulaşdırırsınız. Əliyevlər hakimiyyəti. Neyse, heç nə orada iki dənə patpolkovnikin yuxusu gəlib, yəqin ona görə tez dağıtmağa çalışdı. Qal orada da, öl orada. Adam da durub Qarabağ istəyir. Yarım milyon adam. Qoy dursun Qarabağın istəsində. Gəl Qalilə Şəhidə xiyabanına get, gəl aşağı get, gəl yuxarı get. Ki, azadlıq meydanı, hamı da yığılır ora. Otur orada. Ki, harasa zərər vermir, haranısa dağıtmır. Azadlıq meydanı. Polislərin də düzülsün sağdan soldan, baxsınlar. Onuz da dəstək verən pox döyürlər. Bir gördü, ermənin üstə göndərində, camadın üstündə necə gedirdi polislər. Ermənin üstə göndərdi. Necə, deyələmədən, polislər yuxulu olacaq, gecə yatmayıblar. İnanın mənə, çevik polis alayının hamısı oradaydı. Polislər yuxulu olacaqlar, yəni. Sabada, indi o mitingin axırındakı hadisələr də xalqda qəzəb yaradacaq. Bo, üzr istəyirəm, o belə, nixuyyət sebiə, Qarabağ istəyirəm mən. Əskərimin qanı tökülür, qan tökülür. Sən mən su şırnağından qorxudursan. Sən mən su şırnağından qorxudursan, ya dubinka ilə qorxudursan. Həmən Qarabağ istəyirəm də. Bütün dünyaya gücümüzü, haqlı olduğumuzu göstərmək istəyirəm də.
Yani o ve biz muhalefeti bloggerleri gınayanlar da muhalefeti bloggerleri gınayanlar da artık Hans meydanda yarım milyon adam var idi. Onlar dağıldı. 10-15 bin adam kalanda hücum oldu. Hemen o yarım milyonda bakacak salak Facebook statüslerle. Hamı daha da agresifleşecek. Şöyle, nece yani? Sen ben Karabağ istedim beni vurursa. Nezde eylemeden lan. Türkiye nece ayaktadır? Artık Türkiye'de sabah etiraz dalgaları olacak Türkiye'de. İran'da neçe günde etiraz dalgasıdır? Ey 10 binler 100 binler sərhədə kadar yürüyüş edirlər. Pakistan artık geceyle ayağa kalkmıştı. Sizlerden kayışım budur. Dinç kalkırsınız meydanlara. Heyvan heyvandır da bir vuranda cevap kaytarır, nəsə eləyir. Biz de insanıq. Vurma, deymeyim, deymamanla deymeyim sana. Kurtarıcı et. Sakitsə dinç Qarabağımız tələb edir. Bütün insanları səsləyirəm. Gün ortadan sonra, saat 2'den 3'den sonra yenilənin gəlin azadlıq meydanı. Çörəyinizi, suyunuzu götürün, bir de maskanızı götürün. Qurtardı getdi. Gəncədə qalxacaq ayağa. Sumqayıt yolu, nə bilim, o bütün de o rayonlardan da bəlkə qalxdı. Vəssalam. İlham Əliyev, Nəcməddini rədd eləyəmirsənsə, Zakiri rədd eləyəmirsənsə, müdafiə nazirini, Zakir Həsənovu, rədd ol sürüş. Demək sənin Ali boş komanda, sənin adam olmaz. Vəssalam, qurtardı getdi. Konkret səfərbərlik elan elə. Türkiyədən hərbi yardım istə, hansı ki istəmirsən. Ön xəttə müasir silahları istifadə elə Türkiyədən də kömək. Vəssalam, xalq görsün nə eləyirsən desin. Xalq görsün nə eləyirsən. Hə, bu millət də, o millət də ölü. İlham Əliyev, 90-cı ildə, 90, sən bilmirəm o Türkiyədə Ebru Gündəşə daldan qucaqlayıb dana ləqəb alanda. Cəmat millət o millət ha. Sabah. Bugün yarım milyon Qarabağ tələb eləyirdi. Sabah 1 milyon tələb eləyəcək İlham Əliyev. Başa düşdün mən demək istədiyimi. Nəsə dəyərləmədən cəbhə bölgəsində vəziyyət əladır. Güllə səsləri gəlmir. Xalq meydana ayağını basan kimi gördünüz sərhəddə bir dənə avtomatla güllə satmadılar. Meydana xalq çıxandan ey axşam saat neçədən? Bakı vaxtından saat 10-dan. Saat 7, 8'den, 9'dan, 10'dan. Gördünüz mü? Bir tane güllə atılmadı. İndi hansısa tədbirlər görərlər, görməzlər. Gün ortadan sonra görəcəklər. Xalq meydanlara Qarabağ bizimdir. Qarabağı azadlıq, Nəcməddinə həbs, Müdafiə Naziri həbs, Nəcməddini xain şəbəkəsi həbs, Toz rayonu doludur xain şəbəkəni. Bölük, buradan top atır, artilleriya, bir divizyon. Bir batareya top atır. Satırlar yerini. Sınarıya düşürdü 200 metre 100 metre üstüne. Tez derhal yolu değişir. Gedir başka yerden atmalı. Gittiği yerde satırlar. Dehşetli hainlik var Nəcməddinin hain şəbəkəsi milletimizi qırdırır. Xalq ayaqda olmasa. Xalq ayaqda olmasa inanın mənə. Xalqımız ayaqda olmasa inanın mənə. Sonumuzdur bu. Neyse, sağ olun, salamat kalın değerli vətənlərim. Paylaşın. Bugün gün ortadan sonra hamı meydanlara haqlı tələblərimizi dinç şəkildə irəli sürməliyik. Sağ olun, salamat kalın.